Market və bazarlarda xiyarın qiyməti 2 manatdır. Çox bahadır. Çörəyin qiyməti 70 qəpikdir. Bu da çox bahadır. Duru yağ 10 manat. Dəhşət çox bahadır. Ətin kilosu 15 manat. Bu da bahadır. Ölkədə qazın, suyun, işığın, benzinin qiyməti günü-gündən bahalaşır. Belə baxıram ki, Azərbaycanda hər şey bahadır. Bəs görən ölkədə ucuz olan nədir bəs? Bax, bu sualın cavabını axtarıram. Aha, tapdım. Azərbaycanda ən ucuz şey insan həyatıdır.